Əvvəla hər kəsi salamlayıram. Sizin komentlarınızı çox oxudum və belə bir qərara gəldim ki, vloglar çəkəcəm. Ona görə siz məni YouTube-da takip edə bilərsiniz. Və bugünkü də vlogum günümü necə keçirəm, onu çəkirik. Nereye gidelim Safranı? Zorla gideceğiz. Gedirik Zorlu'ya. Oradan da planlarımız var. Gedirik Bebek Parkı'na, yani sahil tarafı. Orası çok güzeldi. Şimdi güneşlidir, hava böyle bakmayın. Palto giymişim ama şartdadır, qar yağdı. Çantam da. Mən hatta göstərə bilərəm. İlk önce cüzdanımı götürürüm. Bunsuz bir yere çıkabilmem. Parfüm. Parfümsüz çıkmıram. Sonra dodaq gələm. Mən vəşi yola çıxanda mən çalışıram. Çok şey götürmeyeyim özümdən. Balaca çantaları sevdiğim için. Güzgü və dodaq nəmləndiricisi. Geldi Zorlu'ya. Burası demek olar ki İstanbul'un en büyük alışveriş merkezlerinden biridir. Düşünürüm. Çok tez buraya gelirim ben. Çok beğenirim buranı. Çıxardım. Ve biz hara gedirik? Biz gedirik. Mence biz başlayaq Beymenle. Oradan alt kata ineceğiz. Oh! Anlarım! Ay, prikol! Ay, babam ekstrem, настоящий ekstrem. Demek olar ki, Eurovision döneminde ben bir çox ölkələrdə oldum. Almanya'da, Fransa'da, Ukrayna'da, Polşa'da, İsveç, Norveç. Ama Türkiye'de hiç vaxt olmadım. Həmişə də mənə qəribə gəlirdi ki, bəs mən necə Türkiye'de olmaram da? Ən yani, yaxın ölkədir, qomşu ölkədir. Neysə. Bu ne bu? Ne keşək. Çok şirin. Eurovision bitti. 3 günlük Türkiye'ye geldim. Hele böyle gezmeye geldim, buraları görmeye geldim. Ve bu 3 gün içinde alışveriş oldu. Türk kahvesi aldım, geri döndüm. Çok maraqlı bir şey danışacağım size. Gelende eve sersi günü anamadı bacıma Türk kahvesi hazırlıyorum. Türk kahvesini hazırladım, her şey nece lazımdı. İçeride de ben Türk kahvemi sonuna kadar içende, onun dibinde o kahve var. O kahve ürək şekline döndü. Hatta şekli var. Ben onu tapıp size göstereceğim. Bir hafta sonra yoldaşımla Türkiye'de tanış olurum ve Türkiye'de de evlenirik. Böyle bir mesele var. Mən burada yaşamalıyam diye böyle bir his var idi içimde. Evlendik, yoldaşım burada işləyir deyə təbii ki de buraya köçməyə karar verdik. Instagram'da direkt'te çok yazdılar. Orada çok okudum. Ki necə arıqsız da 3 uşaqdan sonra. Məncə bu genetik bir şeydi. Ümumiyyətcə diyetin tərəfdarı deyiləm. Diyet mənim üçün doğru bir şey değil, çünkü ilk önce benim için daha önemli sağlıktı. Hatta yazmıştılar ki, hekimiyle danışmışıq. Böyle bir şey yoktu. Olsa da ben burada düşünürüm ki bunu gizlətmək lazımdı. Ben burada kompleks görmürüm. Yani bu kompleks deməkdir. Ben bunu böyle bir şey olsaydı ya, ben bunu paylaşardım. Eurovision zamanı biraz daha kiloluydum. Ben arıqladım. Kilo verdim diye
üzümdə elə bil, bir də 3 uşaqdan sonra düşünün də 3 uşaq, hər uşaq məndən nəsə alır aparır. Yəni mümkün deyil ki, dəyişiklik olmasın. Bir də məni mənim Eurovision dövrüm, mənim neçə yaşım vardı? 18-19 yaşım var idi. Düşünün ki, 28 yaşım var. Çox böyük fərq arada var. Yəni mümkün deyil ki, insan necə vardı elə də qalsın. Bugünümüz də belə bitdi. Hava çox soyuq idi. Ondan dolayı da biz biraz indi yazacaqlar ki, qarışdırır, türkçə danışır, Azərbaycanca danışmır. Mən bunu bilirəm. Vaxtı vardı, mən də buna gülürdüm. Əslində mən sizi dəstəkləyirəm. Mən də gülürdüm vaxtında, amma özüm də anlayıram ki, 8 il bir ölkədə yaşayanda sürekli türkçə danışmaq doğrudan da dillər qarışır. Ona görə məndən aslı olmayaraq hərdən bir mən türkçədə sözlər istifadə edirəm. Kusura bakmayın. Nəysə, bugünümüz belə bitdi. Təşəkkür edirəm izlədiyiniz üçün. Əgər sizə maraqlı olacaqsa, buyurun kanalıma abunə olun. Ay, cana. Əzim-əzidir. Yox, keşin. Ayaqqabı. Əgər sizə maraqlıdırsa, qabaqda çox maraqlı. Əgər sizə maraqlıdırsa. İndi kofe içə bilərsən, rahat.